Tarixi eradan əvvələ qədər gedib çıxan sözlərdən biri də muzey sözüdür. Muzalara həsr edilmiş yer kimi başa düşülən bu sözün əsli muzeyondur. Latıncada isə bu sözün museum formasına rast gəlirik. Muzeylərdə tarix, elm, incəsənət və digər mühüm sahələrə həsr olunan mühüm eksponatlar toplanıb mühafizə olunur. Mühafizə olunur ki, nə qədər dəyərli və vacib olduğu daim xatırlansın. Gələcək nəsillərə keçmişin dəyərlərini ötürməyə çalışacağıq. Sözümüz sözdür. Thank you.